السلام عليكم ورحمة الله أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد والصلاة لله رب العالمين والعاقبة للتقضى واليقين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا وحبيب إله العالمين أبو القاسم محمد صلى الله عليه وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى يوم يوم الدين رب اشرح لي صدري ويسر لي أمري و احلن اغبته من لساني يفقهه قبل صدق الله عليه والعظيم عباد الله وصيكم ونفسي بتقوى الله عزيز المؤمنين لgünlərin seyyidi cümə günündə və məkanların alisi Allah evində əvvəla üzümü və siz əzizləri ilahi təqvaya riayət etməyə dəvət eləyirəm Allah mütaal izləri təqvalı yaşamaqda müvəffəqələsin inşallah. Allahın mübarək ayları qarşıdan gəlir. 3 aylıq ki deyiblər köhnədən 3 aylıq müqəddəs aylar, Rəcəb ayı, Şəaban ayı və müqəddəs Ramazan ayı artıq əstanasındayıq, ayların başlanğıcındayıq. Rəcəb ayı nüqətdəz aylardan biri olduğu kimi həm də 4 haram aylardan da biridir. Buna görə Hzrət Əmrəli hey salamın -əm kəlamıdır. Bu ayın barəsində buyurur: "Rəcəbun şəhri, Rəcəb ayı mənim ayımdır. Və Şəbano" Şehrü Rasulullah Şəaban ayı peyğəmbərə məxsus bir aydır və Şehrü Ramazan Şehrullah və Ramazan ayda Allah'a məxsus bir aydır, Allahın ayıdır. Təbii ki, bütün aylar Allah'a məxsustur. Necə ki bütün məkanlar Allah'a məxsustur, amma bir məkanı Allah deyib Beytullah, Kəbəni özünə nisbət verib. Eyni zamanda da bütün aylar Allaha məxsus olduğu kimi, bir ayə Allah özünə məxsus bilib. Bir ayə peyğəmbərnə məxsus bilib, bir ayə hüccətinə məxsus bilib. Belə düşünək. Allaha gedən yolu biz Allahın hüccətindən başlayaraq Allahın peyğəmbərindən Allahın özünə yetişirik. Bir mənada Allah bu ayları ardıcıl düzməklə, silsiləvi düzməklə istəyir bir də insanlara çatdırsın ki, Allaha gələn yol imamat və nubuwwətdən keçərək gələn bir yoldur. Allaha gələn yolu imamat və nubuwwətdən keçmədən Allaha yetişməyimiz mümkünsüzdür. Bu müqəddəs aylar ki, Rəcəb ayıdır, bilirsiniz Rəcəb ayının 13-ündə də Hz. Əliyə salamın dünyaya gələn günüdür. Allah necə Hz. Əlinin dünyaya gələn məقامını özünlüyçələşdirdi. Kəbə evində dünyaya gətirdi. Dünyaya gələn gününü də məxsus elədi, xüsusiləşdirdi. Necə dünyadan gedən gününü məxsus etdi, dünyadan gedən məkanını da məxsus etdi. Allah istədi ki insanlar Allahın hüccətinin dünyaya gəlişini dəyə, dünyadan gedişini də müqəddəs aylarla birlikdə, müqəddəs məkanlarla birlikdə yad oxunsunlar. Kəbə evinə keçsən Həzrət Əli əleyhissalam -Əl yad va düşməlidir. Allah bir dənə nişamə qoyub. O divarda bir dənə çat qoyub, Allah bütün arısında olanlara nəsib eləsin. Sən Kəbə evini görəndə o çatı görürsən. O çatı görəndə Fatimə bintə Əsədin oradan daxil olub Allah hüccətini dünyaya gətirməsini yad edirsən. Allah öz evi ilə həzrətə yad edir. Və Allah onun gününü də xüsusiləşdirib. Həzrət Musa əleyhissalam bir gün xəbər aldı. İlahi və Rəbbi sənin üçün ən dəyərli gün hansıdır? Allah Mütəal xitab elədi: "Ey Əli, Rəcəb ayının اولusu. Ya Musa, Rəcəb ayının اولusu." Onda ki, həzrət Əli əleyhissalam elə dünyaya gəlməmişdi. Həzrətin dünyaya gəlişindən çox-çox qəbağ bir hadisə idi. Allah dedi bu gün mənəsin məxsusdur, xüsusi bir gündür. Və şahadətin də Həzrətin Qədrlə gecəsində olanda öz evində Allah qərar verdi ki, biz Qədrlə gecəsində cəmi olanda, o müqəddəs gecəyə də cəmi olanda, hər vaxt mihrabda da oturanda Həzrət Əmir Əli (s.ə)nı yad edəcək. Allah bu qədər dəyərləndirdi. Bu qədər istədi insanların diqqətini cəlb etsin vilayət arasında. Bugünkü qarşıdan gəlir Ayın 22-si axşam. Əgər ay təzələnmərsə, artıq 23-cü -si yanvar Rəcəb ayının 1-idir. Ona görə də bu gecənin xüsusi aməlləri var. Möminlər istəyir ki, onu öncədən bilsinlər və bu ayın xüsusi aməlləri var. Ona görə çox diqqətli olmalıyıq. Salim adlı bir şəxs gəlmişdi İmam Sadiq əleyhissalamın yanına, Rəzəb ayına təsadüf eləmişdi. Rəzəbayın son günləri idi. Həzret İmam Sadiq əleyhissalam xəbər aldı, Salim oruç tutmusan mə bu ayda? Didağa xeyir. Yəni çox təəssüflər olsun sən bilirsənmi nə qədər xeyirlər əlinlə gedib. Bu çox dəyərli bir aydır. Bu aydakı feyzi əlinlə sən vermisən. Həzrət buyurdu ki, bu ayın sonlarından çox diqqətli istifadə elə. Heç olmasa 1-2 gündə olsa bu ayda oruç tutginlən. Allah bu ayın orucuna xüsusi dəyər verir. Al. Ramazan ayının orucu isə vacibdir. Biz Ramazan ayının orucunu tutmalıyıq. Bir müsəlman olaraq boynumuzda haqqıdır. Birdən Ramazan ayının orucunu qəsdən tutmasa boynumuza kəffarə gəlir. Allah niyə Rəcəb ayının, Şəaban ayının oruclarına çox dəyər verir? Çünki burada məcburiyyət yoxdur. Bilirsiniz, məcburiyyət olmayan iş daha dəyərli olur. Allah deyir: "Mən sənə vacib etməmişəm bəndəm. Amma istəyirsən Allah'a öz məhəbbətini göstərəsən, O zaman bu ayda gəl könüllü oruç tutğunən. Bu ayda könüllü oruçdan Allah xüsusi dəyər verir. Həzrət buyurur: "Rəcəbün nəh fil-cənnə". Rəcəb bu aya bu adı niyə qoyublar? Həzrət buyurur: "Bu bir dənə cənnətdəki çaylardan birinin adıdır". Cənnətdə bir çay var, məsələn, bir çay var adı Kovsərdir buğlağın adı Kolsad. Bir sayvar adı Rəcəbdir Cənnətdə. Və ya minə ləbən. Hzrət buyurur: "O çayın suyu süddən də ağdır. Və əhla minəl asal. Və bavdan çox-çox şirindir. Bu qədər tatlı bir suyu var. Femən samə yəuman minər rəcəb. Hər kəs bu ayda bir gün oruç tutsa, sağa qəhəlləhlin duanı kən nəh Allaha vacib olar. Mütləqdir ki Allah bəndəsinə o çayın suyundan dadızdırsın, o çayın suyundan içsin. Mənası budur ki bu ayda hər kəs oruc tutsa, Allah hafatir, Allah üçün Allah ona cənnətini vacib edir. Sonra Allah desənsən çox asan daşdırır bəzi məsələlərimizis. Bir bəndəm yetər ki, sən mənə tərəf gəl. İcbarı olan halda yox. Ramazan ayının orucu kimi yox. Mən sənə vacib etmədiyimi halda könüllü şəkildə gəlməyin üçün bir dənə oruç tutcunə mən bunu çox dəyərləndirəm. O qədər Allah bunu dəyərləndirir ki, ona bir dənə cənnət vəd edir. Bu ay çi necə dənə əməlləri var? Bir neçəsinin vaxt yetmişən deyək ki, möminlər onlardan istifadə eləyər. Biri budur ki, istighfar bu ayda çox tapşırıq verilib bizlərə. Allah qonaqlığına gedəcəyik biz azizlər. 3 aydan sonra inşallah Allah nəsib eləsə. Bizi dəyərli bir adam qonaq sağlanda nə edirik? Bizi dəyərli bir insan qonaq sağlanda o qonaqlığa hazırlaşırıq. Xüsusi hazırlıqlar görürük. İstəy zahirimizdə, istəy məsələn başqa məsələlərdə xüsusi bir hazırlıqlar görürük. İndi biz 3 aydan sonra Allahın qonaqlığına gedəcəyik. Allah deyir Ramazan ayı mənim qonaqlığımdır. Sizi dəvət eləyirəm. Allahın qonaqlığına getmək üçün nə etməliyik? Hazırlaşmalara ehtiyac var. Xüsusi proseslər insan keçməlidir, təmizlənməlidir, paqlanmalıdır. O, Rəcəb ayından başlayır. Böyük ariflərin sözüdür. Deyir, əgər Ramazan ayının orucunun ləzzətini duya bilmirsənsə, demək ki, Rəcəb və Şəaban aylarında paçlama bilməmisiniz. Baxın, öncədən bizi üçün nədir? Bir yatbaşdır bu. Əgər istəyirik Ramazan ayının orucunu elə acız olduğum, hususuz olduğum kimi keçirməyək. Ləzzətlə Ramazan ayının orucunu keçirdək. O zaman Rəcəb ayında artıq biz başlamalıyıq istighfara, bağışlanma diləməyə. Allah mən də paçlanım, təmizlənim sənin ayına daxil olmaq üçün. Hədislərində buyurur: Hər kəs Rəcəb ayının şübhündə və axşamında 70 dəfə əstəğfurullahə rəbbi və ətubu ilah zikrini desə sadə bir zikirdir, hamımızın bildiyi bir zikirdir. Allahdan bağışlanmaq diləyirik. Şüşüb namazından sonra 70 dəfə əstəğfurullahdır. Axşam da hər vaxt istəsən 70 dəfə əstəğfurullah de cinə. Həzrət buyurur, bu ay tamam olandan sonra Allah onun etdiyi bütün günahlarını bağışlayar. İnsançı günahları var. Allah deyir, mən bağışlayaram. Bu ayda hər kəs səhər və axşam 70 dəfə əs-səfləllahsə. Bu ayda çox tövsiyə olunub Quranı çox oxumaq, Quranla ünsiyyət tapmaq, Quranla rabitəni artıraq. Allah görə bizə nə deyir? Əzizlər, Quranı biz bəzən doğrudan məcnum eləmişik, biz misəmmamlar. Əlimizdə çox böyük, dəyərli bir nimət var ki, bilirik ki, Quran üç şey Allah deyir ki, qiyamətin günündə şikayətçi olacaq biri də Qurandır. Qur'anı məzmun etməyək. Qur'anla nümuniyyətimizi tapaq. Telefonuma artıq mesaj gəlir. Dəyər verdiğimiz insanların mesajına mütləq baxaraq. Hətta əlimizdə vacib işimiz olanda belə. İlc fürsətdə o dəyərli insanın mesajlarına baxaraq. İndi mesajlarımıza göndərən Allahdır. 6000-dən çox Allahdan baxıram telefonumda mesajı var, amma açmıram. Başqa vaxta ittiham edirəm mən Allahı sevirəm, Allaha canım qurbanım. Allaha bizim dəyərsiz canımızın heç bir ehtiyacı yoxdur. Yetər ki Allahın bizə göndərdiyi mesajlara baxaq. Görək Allah nə istəyir, nə deyir. Göçübi vacib sözü var Allahın mənə. Və Allahın doğudan bizə vacib sözləri var. Buna görə Qurana müraciət etməliyik. Bu ayda əzizlər Quran oxuya bilənlər daha çox Quran oxumağa müsaitdir. Əzizlər ki, Quran oxuya bilmirlər, fürsət ayıdır. Qur'an öyrənək, Qur'anla rabitəmizi artıraq. Bu ayda sədaqət vermək çox əhəmiyyətlidir, çox tövsiyə olunub. Ki bu ayın sədaqəsinə Allah deyir, mən özüm qoruyaram, mən özüm saxlayaram, gəlib cənnətdə nə böyük bir əməl olduğunu görərsiz. Bu ayda sədaqələrinizi zohan bax, ehtiyacı insanlara yetirək. Bu ayda möminləri başlamaq Biz ki Allahdan bağış və məğfirət diləyirik, bağışlamağı diləyirik. Bizim vacib işlərimizdən də biri budur ki, özümüz də bağışlayaq. Allaha təqdim edək ki, Allah bax mən də bağışlamağa bazarım. Kimlənsə ziddliyimiz var, kimlənsə bir küçkünlüyümüz var. Eybi yoxdur, mən düzəm bu məsələdə. Bilirsən ki, sən düzsən, elə bağışlamağın mənası budur ki, sən düzsən bağışlayasan. Səhv mən olsam, o zaman mənim bağışlamağa ehtiyacım yoxdur ki, mən səhvəm də. Bağışlamağın mənasıdır ki, mən düz olduğum tənqidlə bağışlayacağam. Ona görə bu ayda bizdən bağışlanmağa istəyə bilərməyə asunlar. Və bu ay çox tövsiyə olunan aməllərdən biri İmam Hüseyn əleyhissəlamın ziyafətidir. Allah nəsib eləsin inşallah. Tezliklə yol var, nafsız. Bütün arxasında olanlara İmam Hüseyn əleyhissəlamı yaxından ziyarət etmək birdən kimin əli yetməsə. Elə səhər səhər yuxudan durarkən ilk yuxudan ayılanda yadına düşən məsələ olsun üzüvə tot qiblə səmtinə bir dəfə deyənə əssəlāmu əleykü əbū tilə. Onların sim salamız alınar. Onlar bizi eşidirlər. Onlar bizi duyurlar. Hər səhəmizi məsumlarla rabitə ilə başlayaq. İmamə zamana salam göndərək, peyğəmbərə salam göndərək, əhləbeytə salam göndərək və günümüz bərəkət tapar bu işlərlə. İlç bazardığımız iş olmalıdır bizim. Bu ayın özünə məxsus fikirləri var tövsiyə ediblər ki bu ayda hər kəs bacarsa ay ərzində 1000 dəfə la ilaha illallah zikr eləsin. Bütün ay ərzində bəy. Günə məsələn bir gün vaxtın olar 100 dənəsini deyirsən, bir gün vaxtın olmaz 30 dənəsini deyirsən. Özüncə bir qeydiyat apar. Ay bitənə qədər 1000 dəfə la ilaha illallah zikrində cinə. 100 dəfə kim bacarsa İxlas surəsini ay ərzində oxusun əsənə günə 5 dənəsini, 3 dənəsini, 10 dənəsini oxu, özün üçün hesaba tapar. Ay ərzində 100 dəfə ixtlas oxuyasan. Bu ayda dua etmək xüsusi tövsiyə olunub. Və bu ayın özünə məxsus namazları var, əzizlər. Bunlarda inşallah deyək, e, çox vaxt tutmarıq. Bir var, bu ayın əvvəl gecəsinin namazları. Dedi ki, əgər 22-si axşam ay görsənərsə, artıq ilk gecədir. Reza bayramının ilk gecəsi olacaq 22 s. axşam. O zaman bəzi namazlar var ki, insan o namazlardan istifadə eləsin. Birinci gecənin 2 rükətli xüsusi bir namazı var. Həm Sūrəsindən sonra Şərh Sūrasını oxumaq, 3 dəfə də İxlas Sūrasını oxumaq. İkinci rəşətdə həm Sūrasından sonra Şərh Sūrasını oxumaq, bir dəfə də e, Kulya eyüha e, feleqlən nə oxumaq. Şürəkət namazdır. Bu namaz da bununla tamamlanır. 1-ci gecənin namazlarındandır. Bir namazı da var 20 rəkətli. Sadəcə şübh namazı kimi, yəni bu daha rahatdır sizin üçün. 10 dənə şübh namazı kimi namaz. Niyyət eləsən Qəzəbanin ilk gecəsinin namazını qılmam, 10 dənə ardıcıl şübh namazı kimi namaz qılırsan, ondan sonra Allahdan halazətdər istəyirsən əbədin əzabının qorunmasına və hesab kitabının rahat olmasına səbəb olan namazlardandır. Rəcəb ayında bir namaz da var ki, o Rəcəb ayının bütün günlərində qılınır. Əvvəl gecəyə aid deyil. Bütün günlərində hər vaxt vaxtapsan bu namazı qılarsan, 2 rükat namazlı, həm surəsindən sonra Kauturun surəsi, bir dənə də İxlas surəsini oxuyursan, Namaz bitəndən sonra da bir kiçik dua var. Məsələn, ömrünnər istəsə məfatihdə o dualar yazılıb. Bir də o duanı oxumaq çox tövsiyə olunub ki, bacarsanız hər gün rəcəb ayında bu namazı qılasınız. Bir namazda var hər gün qılmaq olan rəcəb ayında 2 rükət namazlı şük namazı kimi sadəcə bir həm 100 qul və Allah var. 100 dənə ihlas. 100 ihlası da 2 rəkətə aiddir. Yəni hər rəkətdə 100 dənə deyil. Cəmi 100 dənədir. İndi istəsən birinci rəkatda 1 biri həm 1 quluf Allahu oxu, ikinci rəkatda bir həm 99 quluf Allahu. Sən bel 30-70-ə, 50-50-yə, hər necə istəsən gör. Cəmi 100 dənə ixtlasla qılınan namazdır. Bu ayda qusl almaq, 1-ci gecə, 15-ci gecə və 30-cu gecə bütün günahların yulmasına sebap olan amillərdəndir. Və bu e, ayda dedi ki, oruç tutmaq, orucun savabları barəsində yazıblar ki, birinci bir gün oruç tutmağa dedik ki, Allah cənnət vəd edir. 2 gün oruç tutmağın, 3 gün oruç tutmağın bu ayda ki, vaxt tutmağ Imamımıza alayhissalamdan hədis var. Hər günün nə qədər savabı var oruç tutmağın. Sonunda həzrət buyurur, hər kəs bu ayda 30 gün bəcərsə oruç tutmağa iki peyğəmbərimiz Rəzə Peyğəmbərimiz Rəzə bayı 30 gün oruç tutub deyir nida gələr. Ay Rəzə bayının 30 gün noruç tutan Allah sənin bütün keçmiş günahlarını sild. Təzədən başda gələn. Yəni sıfırlanır. Yəni təzə doğulmuş bir körpə insan kimi sən. Hər kimin qəza oruçları varsa, qəza niyyəti ilə oruç tutacaq həm qəzaları boynundan götürlər, həm də inşallah ki, savabla nədilər. Hər kimin qəzası yoxsa xoş halına elə müstəhəb Rəcəb ayının niyyətiylə oruç tutacaq. Və bu ayda bir dənə də gecəmiz var. Leylətül Rəqaib deyirlər, arzular gecəsi deyirlər. Rəcəb ayının 1-ci cümə axşamcısı. Yəni üzümüzə gələn 4-cü gün Rəqaib gecəsidir. Çox təvəccüh oldu o günü ee gündüzü oruç tutma, gecəsinin də özünə məxsus namazı var, 12 rəkət, özünə məxsus duaları var, özünə məxsus e, hədisləri var ki, möminlər istəsələr də bu günü feyzindən inşallah ki bəhrələnənlər. Rəcəb ayı Allah o qədər dəyər verib, buyurur ki, bir müaddi, münadi nida edən Qiyamət günündə nida edəcək. Bütün insanlar ki, gəliblər məhşər səhələsinə, orada nida gələr: "Əynə Rəcəbiyun. Rəcəbin əhli halbadır." Allah onları xüsusi ayıracaq. Rəcəbə xüsusi dəyər verən insanları, Rəcəbə yana xüsusi dəyər verən insanları Allah orada tam ayırar, bütün ərşə əhlindən, bütün məhşər əhlindən ayırar, onları xüsusi ehtiramla qəbul olmalar, xüsusi ehtiramla oları zəhmətə keçirilmək. Allah hamdən izzetinə, cəlalına, əzəmətinə. Allah mütəal bizləri bu ayın feyzindən bəyənməsi, etməsini inşallah.